Yaxın əyləşin, Zoom Galeri təqdim edir. Artıq siz çəkilişlərdə əşyalarınızı axtarmağa vaxt itirməyəcəksiniz. Bu gün sizə şəhər üçün ideal seçim olan KF Concept foto çantasını göstərirəm. Yüngül və funksional dizaynı ilə gündəlik çəkilişlər üçün əla seçimdir. Çantanın xarici tərəfi keyfiyyətlidir. Suya davamlı materialdan hazırlanıb. Qara rəngi və sadə dizaynı hər kəsə uyğundur. Ön tərəfdə orta boyda cib var və burada aksesuarlarınızı və ya telefonunuzu saxlaya bilərsiniz. İndi isə əsas bölməni açırıq. Çantanı açdıqda bir neçə bölmə görürük. Suya davamlı olduğuna baxmayaraq çantanın içində əlavə olaraq belə bir örtük var, hansı ki yağış zamanı sizin çantanızı islanmadan qoruyacaq. Burada hər şey əl çatan və səliqəli qalır. Çantanın qapaq hissəsində 2 ədəd cib var. Birisi böyük, hansı ki burada siz öz planşetinizi və ya kiçik laptopunuzu daşıya bilərsiniz. Kiçik cibdə isə kart, akkumulyator və ya digər aksesuarları da qoya bilərsiniz. Bundan əlavə çantanın yan tərəfində kiçik bir cib var. Burada siz qəpik və ya kartlarınızı da qoya bilərsiniz. Çantanın digər yan tərəfində isə belə bir cib var. Burada siz böyük power bank, termos və ya su qabınızı daşıya bilərsiniz. Çantanın üst hissəsindəki daşıma tutacağı çox möhkəmdir. Arxa tərəfdəki qollar da çox yumuşaqdır. Bu çantanı uzun müddət daşımaq çox rahatdır. KF Concept Urban Wonder 05 həm şəhər, həm səyahət üçün ideal seçimdir.